Şirvanda çətənə bitkisinin kultivasiyasıyla məşğul olan iki qardaş saxlanılıb. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbiri nəticəsində aqrotexniki qaydada qulluq göstərilməklə narkotik tərkibli çətənə bitkiləri yetişdirən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, şöbə əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən şəhər sakini Mehdi Hüseynov və qardaşı, əvvəllərdə narkotiklərə görə məhkum olunmuş İmanxan Hüseynov saxlanılıb. Həmin şəxslərin evlərinin həyatiyanı sahəsinə baxış keçirilən zaman aqrotexniki qaydada qulluq edilərək yetişdirilmiş, ümumilikdə 96 ədəd çətənə bitkisi aşkarlanaraq götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsində cinayət işi açılıb və araşdırmalar davam etdirilir. Şəhər məhkəməsinin qərarı ilə hər iki şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Bəli, məhkum olur. Kimi yox, bir 15 il bundan qabaq. Elbette pişmanım. Burada kim pişman olmaz ki? Kim işin çetene çoluyum? Polis emekdaşları geldi. Ne kadar çoluyordunuz? 60 tane. Diğer biz 35 adet çol. 35 adet ben değilim. Şuna ne? Bu yan kardeşimin vardı. Kardeşimin vardı. İmanxan. İmanxan. Onun hayatından aşağı olundu. Yani onların hayatından aşağı olundu. Ben benim öz hayatımdan başka, onların hayatı başka. Nasıl? Elbette peşin. Elbette mehkum olursan. Yok, yok. 60 ağacı ekmeğiyle məqsəd neydi? Məqsəd oldu ki, çekmek için. 60 ağacı? Bəli, bəli. Neydi?